Mahamalar yaxın bir məsafədə. Deməli, saçsa yeni bir ev çıxarılır. Mevla daxil olaq evə görə. Yana yekə kuxnası. Zalı. Torpaq nə qədər idi? 15 sot. Zalı. 15 sot torpağı var. Deməli. Yataq otağı. Bu da yani yatak otağı. Ben önce iki yatak otağı, bir zal, kuhna, hamam, ayak yolsu, hayattadır. 10 tonluk su havzası gördüğümüzde ayak yoludur, hamamdır. Kıymeti 35 bin manat alıbı satdılar alan adamlıqdır. Yani təmiz 35 bin manat pul istəyir. Kupçalıdır, kupçası var.